Biz dekabr ayında ora yerçi gelmişdik. Düzdür, kızın anasını nəhə demədi bizə, nə yox demədi. Amma yuxarı çıxmağa da təklif eləmədi. O gəlib uşağa dedi evdəki, bax belə oldu abala vəziyyət. Uşaq dedi ki, mama qutardım dayı bu inandı onun. Sizi evə dəvət eləmədilər? Evə dəvət eləmədi, amma nəhə demədi, nə yox demədi bizə. Dedi uşağın... Kimi danışdı? Yox, həyətdə. Elçi getmişsiniz, həyatda ayağınızda danışdınız. Bəli, bəli. Niyə danışırdınız? Çıxıb gedəydiniz də. Görmürdü, sizə hörmətsiz deyirlər. Gəldim uşağa dedim ki, ay bala, vəziyyət bax bu yerdədir. Uşaq da dedi ki, mama... Ona Allah qonağıdır, çağırardı evinə bir stikən çay qoyardı. Uşaq da dedi ki, mama, mən qutardım. O çay qoymaqla üzr istəyirəm, bilinərdi ki, qızın sizə vermək istəmir. Adətən hə olandan sonra çay gəlir. Əgər çayı o saat gətirirlərsə, bu o deməkdir ki, bizim sizə veriləcək qızımız yoxdur. Həqiqətən elədir də. Yəni, qapıda, darvazanın ağzında, həyətdə bir insan, özə hələ qohumluq əlaqələriniz də var. Uzaq da olsa, qohumluq əlaqələriniz var. Amma onların o hərəkətləri, heç də qızların o ifadəsi var. Qız deyir ki, mən qeyri-ciddi danışırdım oğlanla. İnandırıcı deyil. Bəli. Əgər qeyri-ciddi danışırdısa... Başından eləyirdinsə. Yəni, mənim deməyim oldu ki, sizin oğlunuz, qızın onun münasibətini görüb, bəlkə də öz-özünə nəsə edib. Xeyr. Bu uşaq gəlib, bizim həyətə gəlib. Bu uşaq... Mən inanıram. Çünki o yazışmaları görürəm. O ifadələrdə neçə dəqiqə canlı-canlı danışıb bu adam, Elmir. Mən qətliyəm. Mən bu qurama da ola bilər. O uşağın asılma vəziyyəti öz asma deyil. Sıfra bərabərdir, xoş gedim xanım, sıfra. Çünki... Kətdə ona kimi deyirlər ki, onu gətirən maşın olub ora. Kimi gətirən? O uşağı gətirən maşın. O kənddə onu görən adam niyə görə çıxıb etiraf eləmədi? Deyəmirlər. Niyə? Həmişə deyirdilər, xoş gedim xanım, ta ki biz bu işin üstünə düşəndən sonra ki, bu uşağı öldürülüb. Ondan sonra hər kəs bildiyin demədi, eşitdiyin demədi. Yəni... O uşaq aşağı Seyidlər kəndinə də gedib o günü. Oradan gəlib Abbəkərin mağazasına da gedib, o uşağı Cavid də çağırıb, hamısı burada düzdür deyirlər, amma yalan deyirlər. Məlumatları yalan verirlər hamısı. Xanım, siz hansı rayonasınız? Şərqiyə xanım. Mən Zərdab xanım. Bir dəqiqə, Şərqiyə xanım, baxın, əlinizdə bircə dənə fakt varmı ki, fərziyələr yox, fərziyələrlə demirəm, ehtimallarla demirəm. Bax, biz də Rasimlə bağlı, orada 5 ehtimal yazmışıq. O fakt deyil, o sadəcə ehtimallardır. Sizin o ehtimal və fərziyə, filankəs Əl Abbas bunu dedi, Qədir onu dedi, Güldəstə Fatmanisə də bulağın üstündə bunu dedi, yox. O Güldəstə, o Fatmanisə, Qədir, Əl Abbas gəlib burada deyəcəkdi, mən bunu bilirəm, maşını gördüm, filan nömrəli maşın gecə oradan Seyidlər kəndindən gəldi bu kəndə. Var elə bir adam. Xoş gedəm xanım, Məhəddin bu Abbəkirin mağazası sözün heç qəti ağzını almırdı. Heç qəti demirdim. Yox, mən sizə sual verdim, sualıma cavab istəyirəm. Maşının nömrəsini deməyiblər, yox. Amma deyirlər ki, kətdə hər kəs deyir ki, o uşaq o gecə usulda qalıb. O uşaq gəlib ora. O kənddə biri görübsə bunu, gecə o gəlişi görübsə, o maşını görübsə, o həyətin önündə dayanmasını görübsə, anonimlik də qorunur. Lütfən 055-101-041-47-yə zəng edin.